Yasamal rayon məhkəməsində 1-ci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə vermiş və digər cinayətlər törətmiş erməni yaraqlılarını Kırtıçyan Lüdvik və Xosrovyan Alyoşanın cinayət işi üzrə məhkəmənin hazırlıq iclasından sonra zərər çəkmiş Həbib Kazımov jurnalistlərə açıqlama verib. O, əsirlikdə saxlandığı müddət ərzində ermənilər tərəfindən məruz qaldığı işgəncələrdən danışıb. Bildirib ki, əsirlik dövründə ermənilər tərəfindən dəmirlə, armaturla, dəmir dəyənəklə, çəkizlə döyülüb. Onlar bizə zülm verirdilər. Bugün burada mühakimə olunan hər iki terrorçu həmin işgəncələrdə yaxından iştirak edib. Bunların hər ikisinin orada təxəllüsü olub. Biri Yoxa, digəri isə Ayoşa ləqəbi ilə tanınırdı. Mıxırtıçıyan Lüdvik Yoxa ləqəbi daşıyırdı. O, burada deyirdi ki, Azərbaycan dilini bilmir, lakin orada bizimlə Azərbaycan dilində danışırdı. Bizi öz dilimizdə belə təhqir edirdi. Zərər çəkən Həbib Kazımov bildirib ki, onun əsirlikdə saxlandığı kamerada 40-a yaxın Azərbaycanlı olub. Onlardan işgəncə vaxtı öləndə işgəncələrə dözməyib intihar edən də olub. Bir ona sevinirəm ki, hazırda bu terrorçular dövlətimiz tərəfindən tutularaq məhkəmə önünə çıxarılıblar və etdiklərinin cəzasını çəkəcəklər deyə Kazımov əlavə edib.